qatar gəlir, meydan edir Maştağa də. Meyxananın bu günləri düz deyirik, lazım oldu böyük kiçik göz deyirik. Görmüyorsunuz növbeyindən söz deyirik, bəziləri noxtan edir Maştağa də. Qırğındır. Qırğın sənə qardaşın deyə xəbərin yoxdur. Al işdə. Doğ bala, tək dəfəsi. Sənə indi iki dənə xəbərin var. Yoxsa biri yaxşıdır, biri pisdir. Hansından başlayayım? Qardaşın yaxşı xəbərdən başla. Yaxşıdan başla. Yaxşıdan? Siqaretin var o? Yox, axırıncıdır bu da elə. Asla belərik, hə? Yaxşı xəbər odur ki, qardaşın bir dənə qız. Xəstəsənsən? Ola, istəyirəm, ola. Xoşbəxtiliyimi əlimdən almaq istəyirsən? Deyirəm, ola. Buyun önce neçənci qız deyəsən? Ola, istəyirəm, dola, da olub, ola. Mən deyirəm, qardaşın... Ola, sən səbəm bir dənə sənsən, nə olub, ola, istəyirəm, dola. Deyirəm, qız istəyirəm. Başa düşdük, ha? Ha? Bu qız prosta... Bomba... Söhbət yoxşu, nəsə. Danışırıq, ha? Estağfurullah. Ha? Bu qız prosta biraz belə müasir qızdır. Ha, qaşınalı. Valla yoxsa xəstə sənə qarşını alır. Valla, müasir qızdır. Bu qız biraz başqa cür qızdır. Mənə kömək elə də, köməkliyin dəyirsin mənə. Bura kömək elə deyəndə ki, sən bilirsən ki, mənim divizyonum tam başqa olur da. Yəni, mənim başqa cür biraz, inanmıram sənə köməkliyin dəyirsin. Amma sən o pis xəbərdən. O pis xəbər. Pis xəbər qaqa, elə də pis xəbər də öyle. Şey, o keçən səfər məhəllədə loxladığımız var idi. Gündəlisini loxluyur, nə bilmə ağzını deyirsən. Allah gəlməmişdi, qızı ötürürdü məhəlləyə. Gəldi, bizlə gen-gen danışdı. Şey elədi. Allah şey, düşbərə. Allah, hə, hə. İndi 12 dənə məhəllə uşaqsı gəlib, bizi axtarırlar məhəllədə. Kələdilər özlə. Ay, kələ... şeydir. Sən özün bilsən ki... var, yox, nələt. Bax, var, yox, nələt deyirəm, ha, burad. Sənə xoşbəxtlik mənim üçün, yəni, onun otorəbəsi yoxdur da. Gəl, sən o söhbət verir Kələ söhbətən baxarıq. Bir də şey olar, ha. Nə? Kələlərdən çəkilərsən, ha, xəbər olmaz. Sən öl bildim ki, bax, elə gülməyindən bildim ki, sən elə belə yolcaysan. Amma, var yox, nə deyirəm, var yox, nə deyirəm ki, sən yəni xoşbəxtlikdən o tərəfə mənə üçün işinə yoxdur da. Gedək sən o qız teymanı həll eləyək, sonra kələ yox, istəyinə gəlir yasın, həll eləyərik. İndi deyirsən, ey, həll eləyək. Gedək, həll eləyək. Prosta... Neyiniyək, kimə yaxınlaşaq, kimlə məsləhətləşək? Nə oldu o? Ama gözümüzün qabağına deyək. Kim? Eyçar. Bizim bəli uşağı. Aaa! Hə, sən öz düzdüysən. Gedək öyle məsləhətləşək. Ya da o temaları var da. Hə də, o üstə biraz qərib adamdır. Kuruquz ad da qərib. Özü də qərib uşaqdır ya, hə? O görmüşüydü, hə? Hə də, hə, kuruquz ad da qərib olar o. Gələk ona məsləhətləşə deyirsən, hə? Məsləhətləşə deyəndə ki, biz ona məsləhət verərik, geri yəndə. Mən ölüm, dur. Bir dənə sən cəb, bir dənə axınızı qalq. Dur da, dur, mən ölüm, gedək. Bir dənə beyxan qutarsın, gedərik də. Dur, gedək məsləhətləşə edə oyda. Allah, yarım saq qalq, bir dənə qutarsın, gedərik də sən cəb. Allah, hələ Rəşad zat deməyib də, dur. Dur, qardaşım, sən, dur. Gedək Abi biz soruşmadık, sen çekersen, çekmeyensen. Direm herkes sigaretin ola. Salam aleyküm, Ömürüş. Aleyküm, sağ ol. Salam aleyküm, şey. Tamam. Aleyküm, ben buradan düştüm aşağıya. Sağa döndüm, tramvay astronot kadar. Hangisi avtobüs emisyon yaparacak? Aç, harap var. Metroyu da. Sen ne metro soruşan oldu? Kardeşim, ben ne bileyim, ben bütün gibi burada yarım. Ya ben ne metro soruşurlar ya da avtobüs soruşurlar da. Yaş gel, emine gerek. Gel. Aç, bir de gidi ya. Para gidiyor. Parası yok. Sen ne soruşan oldu, harası gidiyor. Kardeşim, ben ne diyeyim ya, sen... Bir tane sual vereyim. Turan'la canan tanırsan. Qardaşım, mən bütün gün burada deyirəm, mən qara gün 5 manatın maça reklamı deyəmişəm da burada. Mənə deyirlər ki, mən şirkətlərə zada qoşuyorum, mən hayfim gəldi maçlarda, zapcası var, benzini var, bunların hamısı rastxotdur. Mənə deyirlər, bir dənə telefon al, bu təzə telefonlardan atılamam, mən də katlet çörəm də qardaşım. Ki, bir dəqiqə deyənə, nə katlet çörə danıysan, nə ağıl danıysan? Mən sənə sual verirəm, Turanla Kənan tanıysan ya yox da, görəşim. Qardaşım, mən də onu deyirəm də sənə də, mən bütün gün burada deyirəm, 5 manatın maça reklamı çıxıram, mən
Naşıma gündə 1000 adam minir, mənim qardaşım. Avarası var, osu var, busu var, oğusu var. Nə bilim, narkomanı var. Mən hər maşınma adam mənə tam alırım ki, axşam gecələrdə ki, ərəb başlayacağım. Bir dəqiqə, bildim də, başa düşdüm. Narkoman da var, avarası da var. Deyirəm, tanıyırsan ya yox, deyirəm, tanıyıram ya yox da, qardaş. Qardaşım, mən də onu deyirəm, mənim maşınma gündə 1000 adam minir. Hamısı soruşmalı, deyirəm ki, sən kimsən, sən nəsə mən. İki dənə bilmirəm. Bir soruşdum. Kişdə, ola bu. Sən qəşəng fırlatdım ha. Salam eləyəkmi, qədər. Deyirlər, Kənanla Tural bu məhlədə qalır, bilmirsən? Xeyirli mi, qardaş? Niyə soruşsunuz? İnşallah tapsa, xeyir olacaq. Bir balaca başlarından böyük hərəkət eləyiblər. Qulaq bulması verəcək. Yəni, bir sözənə baş bağırdım, tapdıq çırpacaqdan, ha. Aşağıda, bir tində aşağıda çayxana var, sağ tərəfdə. Sağ tərəfdə. Hə, orada otururlar çox vaxt. Olur. Sağ olun. Sağ ol. Sağ ol, Saç, siri... Neylisən, bura? Sağ olun, Bək. Nə var, nə yox? Nə var, sağ ol. Qardaşım, bir dəqiqə, Buyur. Ay, sabah başqa şeydir, də. Yandıranız var. Yandıran, sən de. Buyur, gel yandır. Yok, sonra yandırarsan sənə bir dənə qulaq as. Yaxşı. Neyliysən qardaşım, nə var, nə yox? Sağ ol. Salamatlıqdır. Şükür. Yaxşı ol. Ve iki nəfər də sizi soruşurdu, bəyək. Nə iki nəfər ola? Heç nədə, dedilər tutsaq döyəziydən, söhbətimiz var məsələ. Sən nədir? Heç nə göndərdim, çayxana var deyə göndərdim oraya aşağıdakını. Bu da Ali Sabahdır sənə. Ola sən başını işləyir, bilmirsən, biz bilən orada olarıq. Nöş göndərsin ora? Ola sizin ora borcunuz var axı. Elə bildim orada olmayasınız, göndərdim ora. Aha, Ali Sabahdır. Neynisən, brad, işin gücün? Şükür, sağ olun. Sən yenə HR işləyirsən, yoxsa? Yox, çıxdım oradan, indi SMM işindəyəm. SMM, dala. Yaxşı işdi. Hərdən qardaşlarıma da konturdan zaten demiş yenilərsən. Nə tər? Cart. Deyən, cart yeridir. Qardaşımız sənə bir balaca güngül işi düşüb. Buyur, bro. Biraz belə. Qız məsələsidir. Ooo. Quşdama ya, seriyozludur. Quşdama. Nə bu? Qışdın, quşdama, seriyozludur. Mən nə vaxt quşdamışam ya? Deyirəm də sənə ki, quşdama. Hə, nə isə söhbəti bir uzatma, hə. Bir sənə demək istəyirəm, bu qız biraz müasir qızdır. Nə tə, yəni qaşın alır? Ola, nə qaşın alır, bu nə danışır, qaşın alır nə deyil? Ola, müasir qızdır da, qaqaş. Mən sizin kuruğa girmək istəyirəm, başa üstünə. Ola, həyəcanı deyə, burada ona görə bir şey vəmə. Kuruğa girmək istəyir deyəndə ki, yəni sən indi Ali Sabahdırsan da, indi da, indi sizin o kuruq var ya uşaqlar, da, dostlarım var ya, görmüşük da, burada, görmüşük. Onları, yəni kuruğa girmək istəyir deyəndə ki, yəni biz öz kuruğumuza razıyıq, burada. Bu uşaqlarla bizi tanışır, ha? Görək onlar nə yiyirlər, nə içirlər, burada, onların arasında tema nədir, ha? Ha, siz ol, ha? Bu qızı öyrənim. O demək istəyir. Ha, problem yoxdur, elə mən də girdim uşaqlarla görüşək. Siz bir yerdə gedək. İndi görsən? Ha, gəl, gedək, gəl. Gedək, bura, prosto bir dənə qardaşım dənə səndən dənə xahiş eləsin. O kontur teması yadansımasın da. Nə? Cart. Gəl, nəyəsə, bura, gəl. Mən də birəm söz deyir, gəl, gəl. Bura, ümumiyyətlə, uşaqlar doğrudan var alın. Ya, bura, gəl, bir şey gəl. Neyini sağla? Oh, sağ olun, qardaşım, siz nəsiniz? Nə əcə boyaqsın, hala? Qardaşım, boyulak yatma, hala, baş olun. Nə olur? Beyallah, iki nəfər yaxınlaşmış mənə, su soruşurlar. Nə iki nəfər, hala? Qardaşım, iki nəfər gəldi mənə, su soruşurlar, din tanıysan, eləyirsən. Sən nədir? Uzun-uzun fırlatdım, qardaşım, getdilər, özləri çıxıb getdilər, hədi. Hala, bir dəfəlik deyərdim ki, tanımıram da, sən də ölürsən, göpə basmaq üçün. Ana, nə göpə yalan, mən göpə basın, ha? Baş olun, mən özümü sığortalayıram, nə göpə basın? Ana, nə sığorta, ana, nə sığorta? Ala, qardaşım, dedim, birdən söhüş od qoyarlar, mənə lazımdır səhər-səhər söhüşüyü. Ha, sənə diplom var? Ha, üç dənə, qırmızı rəydə. Nasıl nəyə lazımdır, gəl, təqsimat verirəm də. Deyirəm də, Ali Sabahdır başqa şeydir. Hala, deyən də Ali Sabahdır yerdi. Hala. Qız söhbəti var bir dənə. Ola, quşdama ya, seriyoz söhbətdir. Ha, yaxşı olur. Gedləsi yerimiz var, düşürdə bilərsən bizi bir dənə. Aynə, düşürməm, gəlin. Heç aparmalısan da, burad da. Gəl, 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 getdik. Burad, cəzə versən qabada otur. Sürürsən, sağ olun, hoş gəlmişsiniz. Sağ olun. Nə istəyədiniz, nə gətirmişsiniz üçün? Bu şey deyil, o şəhərdə narkoman var deyil, o TikTok çəkən qalb. O deyil, amma deyilsən, tövbə eləyib, trez verir. Qaqaş! Bəli. Ay, yox, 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 kayıfda da mən baxışlarına bağlı.
aparat xarakterli. Belə də. Zat qəşəng. A, bir dənə qəşəng çay ver bizə, Murad. Bir dənə qəşəng çay ver, bir dənə də biletka şokolad verərsən də. Amma şey, fındıqsız olsun. Hə, dişim arasında qalır o fındıq zadan, ona görə. Söv, çay verəm. Heç bir şey. Al, getdi, al. Bəlkə deyirəm, qaqaş, axşam axşam da adamam dənə dönəri vuraq. Hə? Murad, mənim dostum vegandır, o ət yemir. Ola, ət yemir, toyuq yeyir. Toyuq da yemir, bura. Ana, birinci zaman notmuşdu da, yumurta pandor deyə qəşəng axşam axşam basaq. Burad, bəd, yenə deyirəm, vegandır və heç bir heyvan məhsulun yemir. Olay, nə olur, sən işlər, xatirmə deyir. Ay, nə qurdu, olur, etmir sən bizə. Yox, işte, bu da. Ondan sonra özümüz oturduğu yeri görürsün, sən nə gəlirsin? Bu qaqa yığınlarından tapdım. Yaxşı, neysə, gir mətləbə. Qaqa, yəni açığı bura gəlməkdə bizim məqsədimiz sizin daxili öyrənməkdir, yəni divizyonunuzu. Qadaş, belə deyim də, ümumiyyətlə əsas odur ki, hamıya eyni gözlə baxas. Yəni, Bukovskinin belə bir sözü var, deyir ki, insanlara nifrət eləmirəm. Prosta olur, yanımda olmayanda özümü daha yaxşı hiss edirəm. Aa, Murad, yaxşı sözdür. Elə söz yerinə seçər. Bizdə də amirizə gözəl deyib ki, dizimin, qollarımın taqəti sənsən, ayana. Onu demirəm, İqaqaş. Heç kim, heç kimin həyatına qarışa bilməz. Heç kim. Bax, dostumuz homoseksualdır. Onun ki mənə. Əsas odur, yəni, o da özünə görə bir oğlandır da. Bədə, əsas, nə olsun, brad, yükmə oğlandır. Əsas olsun ki, per uzaqlaq, brad. Ətrafımızda belələr olmasın. Neyin əmsin, ola? Ha, neyin əmsin, ola, bir dənə barmaq qatdırad, ola. Siz, nə va? Uspa, ola, hamımızın şu vaxtı sünnət edirlər də. Kim olmuşuq, ola? Bunlar olmuşuq da bizdə. Neyin əmsin, ola, masir olub, ola? Qoy sənə bütün gün stolda, ancaq pimesi, pimesi, bundan başqa səhv azarsın, ha? Ha, sizin kimilər dala cəmiyyəti bugünə qoyanlar? Ha, siz nasıl o cəmiyyəti gözələşdirmişsiniz? Neyin əmsin, ola? Neyin əmsin bu cəmiyyət üçün? Ha, sizin kimi qadın haqlarını tapdalayanlar, avaralar, seksistlər də cəmiyyəti bugünə qoyanlar. Ola, buna port girəm də, ah, bayaqda ana haqqında gəzəl deyirəm. Ağzı vəysə, sən qadın haqqı bilər oğlaşırsan sən, ha? Barmaq qatlara da, neyin əmsin sən bu cəmiyyət üçün? Ha, yaxşı da çıx çölə, çıx çölə. Neyin əmsin, ola? Çıx da, çıx çölə. Sən qurgu. Kim dələ məhədə qızınlar başa? Arada o konkret hörməsi elə də qardaşım da. Yox, yəni, belə əriştirəməməli. Yaxşı da, yaxşı. Allah başa düşürəm, ey. Məhələt də, sağa ol, bratuxalar, necəsiz? Nə var, nə yox? Sağ ol, sən deyilsən. Salamatçılıq deyil. Aya günə dönmüşsən, haralarda sən? Köçmüş salam hərdə, hə? Ay, yox, brat, nə köçmə? Qardaş biz gəzir də bütün dünyanda. Türkiyədən girəm, Rusiyadan çıxıram. İndi inşallah Dubaya bilet almışam, oradan da promo Ərəbistan. Dubay zaten qalır, Türkiyədən bağlı. Deyən ola, Ərəbistana niyə? Ərəblərin əndən qaçıram da, brat da. Orada Ərəb qalmıyor, bax, hamısı buradadır, sən öl. İnşallah bilet almışam, üç günə samolyotla, ya Allah, gedirəm. Ola, samolyotla nə özdə? Sən necə eləyirsən samolyotla? Bu pul, para, samolyotla? Abar, xəbəriniz yoxdur. Nədən? Aviasis.az saytı. Biletlər su qiymətlə. Hansı ölkə istəsən, al biletvi, min samolyota, ya Allah, getdim promoy. Sənə deyim, 5-6 gün çayxanaya getməsək, belə ondan-bundan divizyon eləsək, biz də özümüz gedə bilərik. Hə, başlayıq, başlayıq. Hə, polu, burası mənə də gecikirəm. Davay. Baxma, aeroporta qaçarsan. Hə, burası. Davay. Sigəyə soruşacaq. Buna bax, ola, YouTube reklam kimi gəldi, 5 saniyə danışdı, çıxdı, yetdi. Siqeyt yatan, çıxdı, ola yaşayacağından. Salam, ələyəkim, dədəş. Salam, ələyəkim. Ələyəkim, salam. Turalla Kənan səsiniz. Belə bir olsun, Kənan budur. Tural da məhəllə iki dənədir. Biri mənəm, bir dənə aqsaqqal var, qəssab. Bir dənə gəlin, mənim maraqlanım oynayın, siz də siz söhbət üzrə edin. Hə, bir dəqiqə deyəm. Bizim uşağı siz ilişmişsiniz, hə? Yox, bəl, qoy qoş, qoy qoş, qoy qoş, qoy qoş. Səsimin tonu fikri, belə ki, biz ilişmişik. Ay, burada, işte sən mənim, mən ilişmişəm, hə? Bak, sən ilişmişsin. Hə, mən ilişmişəm, hə? Gəlin, qoy qoş, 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 q
Burada bizim məhəllədir, bu uşaqlar da bizim məhəllə uşaqlarımızdır. Allah canı sağ eləsin. Tembol da mənim qapımın ağzıdır. Sizin səs kimi bizə çıxmışam mən. Nə olub qardaş? Qardaş, sən qırağadır, biz özümüz həll eləyəcəyik də. Hə, siz başqa sakitləyin, kəsin qardaş. Gəl çıx qardaş. Bura səhər söhbətdə burada qardaşım, gəl bura. Hə, hara getsin? Hara qardaşım? Bir dəqiqə dayan da bura. Yox qardaşım, gəl bura. Məhəllədir, camaat keçir. Belə baxıram payatqalı uşaqlara oxşursuz. Belə özün ara uşaqsan. Nə fərqi var ki? Sən deyəsən mənə tanımadın, amma mən səni tanıdım. Yəni, yadıbasa, sən Rasimin dostu deyirsən. Rasim? Hə. Hansı Rasim? Bax, şu Rasim. Çapıq. Biz oturmuşdur, deyə bir yana. Qardaşımızdır burada. Siz də mənim bir qardaşım. Allah canı sağ olsun. Məhlədi, camağa keçir, ayıbdır. Belə görəm, payaz qaldı uşaqlarsa, keçir qırağda söhbət eləyək. Görün də məsələdir, aydınlaşdıra, bir səhvləri varsa, da mən özüm başa salaram. Onlar onu savrıldı ilə başa. Bildim də, səbirli ol. Keçək qırağa söhbət edək, aydınlaşdıra, görək nə nədir. Gəl, görək. Var, yoxan elə gələm, var, yoxan elə səhər görə sakit durmuşam. Hələ ki, sıxıram özümə. Görə, hələ nə olacaq? Başa düşdü. İnçələyib olsun da, onun da ailəsi. Başa düşdü, bildim. Səhv deyil, səhv eləyib, mən özüm başa salacaq. Okay. Oldu qardaşım. Yəni, burad sən iyi də, yəni ki. Söv qardaşım, mən narahat olmayıb. Haçanda gəldiniz, qulluğunuz üzrə. İnşallah, oturam inşallah. Sağ ol, qardaş. Sağ ol, qardaş. Gecəniz xeyirə qalsın. Sağ ol. Sağ ol, qardaş. Əlin sıxdın onu. Yaxşı elədi. Rahat, bax. Var, yox, nənə, sən buradasan, deyə biz keçdik ya. Mən sənə deyirəm də, sən indi yaşda bizdən böyük olarsan, Murad. Mənim 25 yaşım vardı, qardaşım. Məndə 24-dür, qardaş. Yəni, əsas hörmətdir, da, Murad. Əsas olan anamıza, olan birbirimizə hörmətdir. Yəni, var, yox, nənə, səhər görə keçdik. Nə hörmət, ola? Nə hörmət? Ha, nə istəyiz bu zamanda? Abi iş tapın işdiyin də. Ana səhər evdən iş üçün çıxsanız, axşam yorğun arğın qayıtsanız, Allah haqqısın, axotumuz olmaz, cəmaat eləşmək. Allah and olsun deyirəm, bu həyatda ən gözəl şeydir işləyib pul qazanmaq, bir ailə saxlamaq. Bəs kişi necə olmalıdır? Kişi belə olar da. Kişi yeri gələr, davad eləyər, söhbət eləyər, divijenya eləyər. Amma divijenya deməkdir, onunla bundan qəpi yığmaq, nə bilim, siqeyt almaq. Siqeyt demişən, siqeyt nə ola bəlkə? Çəkən də öyrənmə. Burad, belə pis olsun, mən soruşmadır, sən siqeyt çəkənsən. Bir dəqiqə deyən görək, ala. Çəkənsən, çəkən deyirsən. Və siqeyt çəkənsən, cibbə siqeyt al qoy. Kişi kasıb olar, kasıb olmaq ayıb bir şeydir. Kişi dilənçi olmasın. Sabah bir gün qız istəyəcəksiniz, evlənmək istəyəcəksiniz. Özün kimisinə qız verərsən, sən? Sən verərsən, ha? Niyə kiminsə qızını alıb bədbaxt eləməlisə? İş var, iş deyək. Nöş, yoxdur. Get fəhli işlə. Padlo bilirsən özübə. Kimdən artıqsan, kimdən əksiksən. Mən səhv başa düşməyin, nə siz? Prosto belə gedişatla yaşamaq olmur. Sən düz deyirsən, mənə kimisinə sevmək olmaz. Onun nəşə olmur. İstəyirsən qız? İstəyirəm, prosto bu qız biraz müasir qızdır da. Qaşını alır ki? Hala, yox, nə qaşını alır? Prosto biraz müasir qızdır da. Başa düşdüm. Burad, tək ki sən istə. Belə şeylər qismət. Düzdürmür, ha? Həyatdır da. Tək ki sən onun üçün nəsə elə. Bir çalış, vurur. Belə olur da bəs. Yaxşı, Burad, gecdi. İnşallah bir gün vaxt eləyərik, oturarıq, söhbət eləyərik. Yəni, pisinizə gəlməsin, ha? Yox, ya, Burad, xoşdur, ha? Sağ ol. Yaxşı, Burad, gecəniz xeyirə. Özünüzdən müqayyət olun. Sağ ol. Yaxşı, Burad. Nə fikirləşsin? Nə fikirləşsin deyəndə ki, axşam Milano oyuna boş atmışam. Görə nə gəlir dəndi? Sən öl, gəlsə partlatdım da sən öl. Ay, sən heç vaxt mənə başa düşmədin da. Ətəvə, heç vaxt. Baba, gecən xeyirə. Mən sənə başa düşmürəm, yoxsa sən mənə başa düşmürsən?